Salam, müzakirə saatında xoş gördük hər birinizi. Bugünkü qonağımız son əf sərəncamı ilə azadlığa çıxan keçmiş siyasi məhbus Rəşad Ramazanlıdır. Rəşad bəy, xoş gəlmişsiniz. Sağ olun. Həmişə azadlıqda. Əf sərəncamı necə qarşıladınız? Təbii və şübhəsiz ki, bu əf sərəncamının verilməsi müəyyən məcburiyyətlər baxımından həyata keçirilib. Bir çox təşkilat, beynəlxalq təşkilatların, Avropa Şurası, Parlament Asambleyasının və digər demokratik dəyərlərə sadiq və bağlı olan ölkələrin təzyiqi nəticəsində verilən bir sərəncamdır. Buna bizim heç bir şübhəmiz yoxdur. Ümumiyyətlə, məzlumları müdafiə edən bütün qurum və təşkilatlar və demokratik və insani dəyərlərə sadiq olan bütün fərdlərə və toplumlara buna görə təşəkkürümü bildirirəm. Siz qeyd elədiniz Avropanın qərbin təzyiqi nəticəsində. Bəzi siyasi məhbuslar, əfv olunan siyasi məhbuslar, məsələn, İlkin Rüstəmzadə bildirir ki, Avropanın bu məsələyə təzyiqi maksimum 20% ola bilərdi. Yəni, bu fikir ayrılıqları sizcə nədən ibarətdir? Fikir ayrılıqları ondan ibarətdir ki, burada həm də cəmiyyətin öz içində İnsanların haqlarını müdafiə edən qurumlar, insanlar var, az da olsalar da var. 19 yanvar mitinginin də burada önəmi var. Yəni, bunu da qeyd eləmək lazım. İlkinin dediyi, yəqin ki, bu son baş verən mitinglə də bağlıdır. Onda böyük təsiri var məsələlərdə, təbii ki. Amma o xaricdə olan təşkilatlar və qurumların təzyiqi isə tamamilə başqa prizmadan baxmalıyıq. Əlbəttə ki, 19 yanvar mitinginin təzirini burada qeyd eləməməyimiz haqsızlıq olar. Saxlanma şəraitiniz necə idi? Mən tez-tez suallar verirəm əfv olunan şəxslərə. Şəraitiniz necə idi? Ümumiyyətlə, sizə qarşı orada hər hansı bir qadağalar var idimi? Açığı və ədalətli olmaq vacibdir burada. Yəni, burada ümumiyyətlə, biz çalışırıq olan şeyləri deyək. Yəni, biz bəziləri kimi yalandan ya şişirtmələrlə istifadə eləməyə xoşlamarıq və ümumiyyətlə, zalimlərlə mücadilə edən bir insana, bir topluma yaraşmaz yalandan ki, məsələn, şəratsın və yaxud da yalandan uyurmuş bir şey ortaya atıb desin. Olan şeylər bundan ibarətdir ki, hal-hazırdır ki, dünya sistemində modern qaydalar var da, belə deyək, müasir qaydalar, qanunlar var, normativlər var. O nöqtəyi nəzərdən təbii ki, nəinki siyasi məhbusları, ümumiyyətlə, bütün məhkumların, dustaqların yaşayış tərzi uyğun deyil, normativlərə uyğun deyil. Çox pisdir, şəraitlər də pisdir. Onlara olan baxış tərzi də uyğun deyil, lazımi səviyyədə deyil ən azından. Hətta belə deyərdim ki, qeyri-insani münasibətlərlə daha çox rastlaşırlar, daha çox zülmə, baskıya məruz qalırlar. Sanki dustaqların böyük əksəriyyəti əsir kimi, qul kimi yaşayırlar orada. Yəni, o əsirlikdən danışırıq. Yəni, biz özümüz də təbii ki, haqsız yerə şərlənərək həbs olunmuşuq. Və şərlənərək həbs olunan bu rejimin haqsız yerə həbs elədiyi bütün insanlar əsir hökmündədirlər. Sizin həbs olunma motiviniz nə idi? Hansı maddə ilə həbs olunmuşdunuz? Təbii ki, bu ənənəvi sulla bir çox siyasi məhbusları şərlədikləri kimi məni də narkotiklə şərləmişdilər 2013-cü ilin may ayında. İlk dəfə 2004-cü ildə məni şərləmişdilər onlar, silah qoymuşlar üzərimə, sonra bir başqa kitabıma görə eləmişdilər onu. Kitabları da yandırdılar. Özümü də silahla və terrorizm təbliğçisi kimi insanları üsyana çağıran bir təbliğat maddə var, 215-ci zəfirləmirəm, sonra qoymuşdular. 12-dən ömürlüyə göstərirdi o maddə. Onu qoymuşdular. Sonra atam sağ idi onda. Onun dəstəyi ilə azadlığıma nail oldum. Bir il bir ay yatdım içərdə silahla. Onu götürmək mümkün olmadı.
Tez-tez işgəncə halları haqqında məlumatlar gəlirdi. Elə bu günlərdə 13 saylı cəza çəkmə müəssisəsində eyni hal baş verib. Yalnız penitensiar xidmət hər dəfə bu məlumatları təkzib edir, bildirir ki, elə bir hal baş verməyib. Məsəl üçün, karsa salınma həmin dustağın özünün içərdəki rejimi pozduğuna görə baş verib. Ümumiyyətlə, siz belə hallarla rastlaşmışsınızmı? Təbii ki, çox rastlaşmışam. Özəlliklə də İkinci kolonun keçmiş rəis müavini Şakir Gəniyev tərəfindən zülmə, baskıya, təhdidə məruz qalan o qədər dustaqlar görmüşəm ki, işgəncə faktorlarının konkret şahidi olmuşam mən. Başı şişmiş, gözü şişmiş, hətta belə deyim sizə, ölüm səviyyəsinə gətirib çıxardacaq qədər döyülmüş insanlar görmüşəm orada, dustaqlar, məhkumlar görmüşəm mən. Yəni, çox dəhşətli idi, yəni, çox. Sizin özünüzə qarşı belə? Mənim özümə qarşı da bəli, o şəxs tərəfindən çox böyük təzyiqlər olub, təhdidlər olub. Mənim özümü də belə döyüb, çox möhkəm döyməyib düzdür. Siyasi məhbus olduğumuza görə çox ehtiyat edirlər bizim davranmağa. Yəni, o məlum məsələdir. Avropada, Amerikada bütün məhkumlara qoyulan o hörməti bunlar çox cüzi bir faizini siyasi məhbuslara qoyurlar, belə deyək. Obsid ustaqları isə ümumiyyətlə hörmət qoymurlar. Onu biləsiniz, yəni, onlara belə başqa cür çıxmasın, yəni, mənə düzgün başa düşərlər. Sanki elə bir heyvan ferması kimi baxırlar həbsxanəyə, administrasiyada oturanlar, o rəhbərlikləri. Əksəriyyət hamısı yox, təbii ki, mərd insanlar da rastıma çıxır. Məsələn, görmüşəm mərdanə şəkildə, məsələn, bir rəis gördüyüm, 4-də yaxın rəis, 4-də rəis görmüşəm, yəni biri orada mərdanə münasibət görmüşəm ondan, sırf xalqın fikirləşən bir insan kimi görmüşəm. Qalanları, yəni, hamısı məlumünlər olsun, özlər olsun, konkret ancaq özlərin fikirləşən, öz maraqların fikirləşən, pul maraqlarını xüsusilə, qara bazar kimi baxan həbsxanaya, bir gəlir mənbəyi kimi baxan insanlar kimi görmüşəm onları. Sağ bir çıx qislətli insanlar, yəni belə. Siz yadıma gəlir müsahibənizdə bəzi adlar da çəkdiniz ki, onlara qarşı konkret şiddət var, işgəncə halları var. Onlar kimlər idi? Mən azadlığa çıxdıqdan sonra məhkum dostum Aslan İsmailovun anası mənə zəng elədi. Dedi ki, Aslan incidirlər orada, azlıq əsgəsi keçirdir. Mən araşdırdım, gördüm, həqiqətən üçlü iki məsələsinə görədir. Hansı ki, biz dəfələrlə mübarədə həbsxanada olarkən də rəhbərliklə söhbət eləmişik, rəhbərliklə maraqlanmışıq ki, bu üçlü iki məsələləri ilə bağlı prezident də sərəncam verib. 2017-ci ilin sərəncamı var, üçlü iki satanları heç bir mani olunmadan, bürokratik əngəl törədilmədən azadlığa bıraxılmalıdırlar bunlar. Yəni, bunlar haqq edirlər bunu. İslah olmaq bunlar nəyə deyirlər ki? Heç bir rejim qaydasını pozmuyor. Bir dəfə karşı olmayan insanlar var, bircə dəfə belə karşıda düşmən insanlar var ki, onları elə saxlayırlar orada. Cəzası nəyə ki, üçlü ikisinin 4-də 3-ün 5-də 4-ün yatanlar var orada, qalırlar. Sadəcə pul istəyirlər, pul alıb bıraxmaq tələb olunur. Yəni, pul vermədən sən çıxa bilməzsən. Yardımlar onlara, dustaqlara gəlir, onlar dustaqlara çatmır heç biri. Dustaqların adından xarici təşkilatlarına yardım göndərirlərsə, onlar yeyilir. Sonra dustaqlara dövlətin özü tərəfindən ayrılan vəsaitlər var. Onların heç biri çox təkdük dustaq olar ki, onların müəyyən faizindən istifadə eləsin, onlara verilsin. Hamısı yeyilir, hamısı yeyilir, kimlərin isə ciblərinə gedir, kimlərin isə şəxsi maraqlarına, şəxsi istəklərinə xəclənir bunlar, o vəsaitlər, hansı şəkildə olur olsun. İstəyir belə ərzaq alında olsun, istəyir pul alında olsun, fərqi yoxdur. Onların dustaqları demək olar ki, satmır. Adicə, məsələn, mən ikinci kolonda 1500-ə yaxın dustağın çox cüzi faizi idi, 300-400 nəfər gedib, belə deyək, həbsxana jargonundan isə balan deyə gedib, özlərinə aid olan belə deyək, ərzaqlardan istifadə edirdilər. Qalanlar hamısı öz şəxsi hesablarına yaşayan insanlar idi. Hansı ki, evlərindən, ailələrindən nəsə gətirirlərsə, onlarla yaşayırdılar, onlar yəni, gedmirdilər. Yəni, yeyinti, yemək keyfiyyətsiz idi, buğda qaynanmış, arpa qaynanmış, bunlara versən özləri yerlər mi? İnsanlara heyvan kimi yanaşmaq olmaz, bunlar insandırlar, bunlar normal şəkildə qidalanmalıdır, normal şəkildə yaşamalıdır. Bunlar ən azından, heç olmasa bunlar əsir olduqlarını bunlara siz təlqin eləməməlisiniz. Yəni, bu, bunlar özlərimi insan kimi hiss eləməlidirlər. Hiss eləməlidirlər ki, bunların dövləti bunlara hörmət qoyur. Cinayətkarlıq ortada var, cinayətkar olan insanlar da var təbii ki. Cinayətkarlı islah eləməyin yolları var. Onların islah eləməyin yolu onlara baskı eləmək, zülüm eləmək deyil, başqa şeylərdir. Ümumiyyətlə, bu işin əhli olmayan insanlar olduğuna görə çoxdur. Təbii ki, var islərində, bilənlər var. Haqsızlıqlar hamısına aiddir bu, amma
zülmlər ki baş verir. Yəni onların törədən səbəbkarlar aydın məsələdir. Kimlərdir bunlar? Yəni bunlar zaten dövlətin, ümumiyyətlə insaniyyətin maraqlarını qormaq istəyində olan insanlar olsaydılar, yəni belə şeylərin yol verməzdilər baş versin. Acı dustaqlara edilən məhkəmələrdən, hansı ki içəridə məhkəmələr olur, külli miqdarda pullar qazanılır. Külli miqdarda pullar istənilir. 1 ilə 4000, 5000 manat istənilir. Yəni onlar şahid olmuşam, hamısını araşdırmışam, öyrənmişəm. 4000, 5000 manat pul bilirsən nə deməkdir 1 ilə. Yəni bu hər dustaqdan elə 1000 manat pul qazansalar, neçə min dustaq var? 23 mindən çoxdur, səhv eləmirəmsə. 23 min civarında belə deyək. 23 milyon pul edir. Bu günlərdə Bayram Məmmədovla bağlı bir hadisə baş verdi. O, polisə müqavimətdə suçlu bilinərək 30 sutqalıq həbsə məhkum edildi. Ümumiyyətlə, ətrafı isə bildirir ki, o yazdığı statusa görə şərlənərək həbs olunub. Sizin buna münasibətiniz? Bayramla başlanğıcdır. Mən düşünürəm ki, başlanğıcdır. Amma bunlar maksimum dərəcədə çalışacaqlar ki, uzun müddətli həbslər yol verməsinlər, uzun müddətli şərləmələrə yol verməsinlər, uzun müddət çəkəcək, uzun müddət hansı ki, ağır maddələr qoyurdular, şərləyirdilər. Onlara çalışacaqlar ki, onları yüngülləri ilə əvəz eləsinlər, belə bir taktikadan bunları istifadə edəcəklər, belə görsənir. Amma qisas-qisasdır, bunlar zaten məlum məsələdir. Birər üç aydan bir dövlət içəri atmaq daha da insanı psixolojiyyətdən sıxıcı bir şeydir. Bir dəmli həbsə atmaq effekti biraz başqa cürdür. Amma hər 3 aydan bir, 4 aydan bir, sənə 1 ay, 2 ay, bu girincələməkdir, insanın bütün psixoloji strukturunu pozmaqdır. İnanın ki, bu 6 il ərzində, 6 ilə yaxındır mən, ümumiyyətlə, bir 7 il mənə bunlar işgəncə veriblər, əsirli həyatı yaşadıblar üst-üstə, bir dəvə 1 il, 1 ay, bir dəvə 5 il, 11 ay. Yəni, bu çox dəhşətli bir şeydir, yəni bu haqsız yerə tutulan insan üçün təbii ki. Hətta cinayətə yol verib tutulan insanlar üçün çox sıxıntılı, acılı, belə deyək də, çox kədərli bir acı gətirən bir baskıdır. Ümumiyyətlə, bu mexanizmi mən dəyişməyin tərəfdarıyam. Uzun müddətli həbs vermək kim olur olsun. Bunun heç bir dayanağı yoxdur. Bu, kimlərsə yığışıb kəndi qafalarından bu qanunları qoyublar. Belə bir cəza qaydası yoxdur əslində. Yəni, əvvəllər olub 1 il, 2 il, 3 il. Uzun müddətli çox nadir hallarda nadir insanlar hansı ki, sırf hədsiz dərəcədə belə deyək, manyaklıq, terrorizmə bağlı insanlara veriblər. Onlar çox az bir qisim insanlardır. Bunlar elə insanlara, elə işgəncələrə elə uzun müddətli həbslər verirlər ki, onlar çox dəhşətlidir, insanlığa sığmayan şeylərdir. Azadlığa çıxan siyasi məhbuslarımızdan bəziləri siyasi fəaliyyətlərini davam etdirəcəklərini bildirdilər. Fikrini bildirməyənlər də oldu, belə deyək. Hələ ki, situasiyanı analiz eləmək istəyənlər də oldu, daha sonra fikrini bildirmək istəyənlər də oldu. Necə düşünürsünüz? Yəni, onlara bu fəaliyyətlərini, həbs olunma səbəbləri olan fəaliyyətlərini davam etdirmək imkan veriləcək? Bütün mümkün variantlardan istifadə olunur ki, bizim kimi insanlar olmasın və ya ən azından olsa belə o, sizin söylədiyiniz siyasi fəaliyyəti göstərə bilməsin. Düşünürəm ki, maneələr olacaq təbii ki və siyasi məhbuslardan çıxan siyasi məhbuslardan fəaliyyətini deməzdim tam dayandıranlar azaldı, başqa istiqamətlərə yönələnlər də olacaq təbii ki. Amma bəziləri var ki, onlar inanıram ki, onlar necə var edilərsə elə də qalacaqlar, dəyişməyəcəklər. Rəşad bəy, təşəkkür edirəm sizə. Gəldiniz, vaxt ayırdı, suallarımıza cavab verdiniz. Bir daha həmişə hazırlıqda. Çox sağ olun, təşəkkür edirəm mən də sizə. İnşallah. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin qonağı əfsər əncamına düşən keçmiş siyasi məhbus Rəşad Ramazanlı idi. Sağ olun, salamat qalın.